Mənə burada cavab verə bilmirsən. Cəmaata nə deyəcəksən? Sadiqin şəkli mənim otağımda təsadüfən də ola bilərdi. Özün də bilirsən ki, Rafiq müəllim səndən şübhələnib. Ya məni sevirsən, ya da Sadiqi. Bu şəkildə gözəl bir sübut olacaq. Bax, indi buradan çıxıram. Hamının yanında sənə bir də təklif eləyəcəm. Sən də mənə hədiyəcəksən. Necə yəni bütün günahlar mamadadır? Nə edib ki, Məlahət? Mama oğlumu götürüb gizlədim. Hamza da deyib ki, uşaq ölüb. Oğlumun sağ olduğunu sonra öyrəndim. Öyrənəndə də gec idi. Uşağı başqası oğurlamışdı. Sonra? Sonra uşağı oğurlayan adam dedi ki, atamın xəstəxanasındakı uşağı bizə gətir. Biz də sənə oğlumu qaytaraq. Hamı diqqətlə qulaq asın. Elnariyə bir də təklif eləyirəm. Həsrət, bəsdir də, əsəbləşdirmə də bizi. Elnari, məndən evlənirsən. Həsrət, mənə biraz vaxt ver. Yaxşıdır, Elnari, bəs tutandın. Burada özgə et kimi yoxdur. Mətbəxtdə o qədər söhbət eləmişik səndən. Ay, bala. Görmü, sən razı deyil. Nə məcbur eləyirsən? Sənlik deyil. O bilir mən ona nə deyirəm. Elnara, hazırlaş, axşam nişanlanırıq. Bəs niyə bunu mənə əvvəlcədən demirdin, hə? Bəs indi belə yaxşı oldu? Yox, baba. Heç nə yaxşı olmadı. Sən bunu mənə vaxtında deseydin, mən bu işə həll edərdim. Yaxşı, indi neyiniyək? Nə məsləhət görürsən? Bu işin bir çarəsi var. O da Nəzrin xanım hissələrini almaq. Nə lazımsa eləyək. Lazım da alaq. Nə yollan olursa olsun. Yoxsa Məlahət Nəzrindən istifadə eləyəcək. Ağılsız qızın da ona inanmış. Rafiq müəllim, bu işdə mən ancaq qanunla hərəkət eləyə bilərəm. Mən bu işdə heç birinizin tərəfində deyiləm. Hissələri almaqsa, fikirləşdiyiniz qədər asan deyil. Bu işdə Nəzrin xanımın imzası lazımdır. Elnara, gəl, səndə işim var. Kimin işidir? Qızımı kim vurub? Xanım, elə mən də onu öyrənməyə gəlmişəm. Rəis, Fidan özünü yaxşı hiss eləmir. Vəziyyəti yaxşı deyil. Deyirəm, bəlkə sonra gəlib sonra sual eləyəsiniz. Yox, yox, yox. O özünü çox yaxşı hiss eləyir. Hə, yaxşı hiss eləyirəm.
Qoy axtarıb tapsınlar məni kim vurmaq istəyib. O məni vuranda ölə bilərdim. Yaxşı, yaxşı. Siz öz işinizi yaxşı bilirsiniz. Necə lazımdırsa elə deyin. Buyurun, əyləşin. Buyurun. Açıldı. Hə, cavab ver. Cavab ver, görüm, Həsrət səni nəyindən şantaj eləyir? Nə şantaj? Sənə danışırsan. Bunu sənə kim dedi? Elnara, siz aşağıda mətbəxə girib çıxandan sonra sənin fikrin dəyişdi. De görüm, nəyindən qorxudur səni? Məni heç nəyindən qorxutmayıb. Yaxşı, nə deyirəm? Onda mən bu məsələni həll eləyənə qədər sənə bir ev tutacam. Gedib orada qalarsan. Həsrətdən sənə xeyir gəlməz. Mənim öz evim var. O evdə səni tapacaq. Yəni gətirəcək bu evə. Yenə sənə evlənmə təklif eləyəcək. Sən niyə istəmirsən ki, mən Həsrətlə evlənim? Çünki Həsrət yaxşı adam deyil. Amma məncə, bunun səbəbi bu deyil. Çünki sən məni sevirsən. Həsrətlə məcbur evlənirsən. Sənə danışırsan. Dəli olmuşsan. Elnara, sən Həsrətlə məcbur evlənirsən. Mənə bu qədər yaxınlaşma. Mənə görə də narahat olma. Sən qəbr üstündə söz verdin. Əgər mama bütün bunları eləməsəydi, mən də heç vaxt belə şey eləməzdim. Neyini bəs bizim də? Bilmirəm, baba, bilmirəm. Elə deyilərimə görə çox utanıram. Başa düşün, mən sizin yanınızda onu sorğusal eləyə bilmirəm. Rəis, mən də elə ona görə deyirəm ki, biz nə qədər ki buradayıq, siz gedin, birazdan gəlib sorğusal eləyərsiniz. Yox, bu mənim işimdir. Mən bugün onunla mütləq danışmalıyam. Yaxşı, onda bəs indi biz necə eləyək? Otağı tərk edin. Şərait yaradın, mən rahat onunla söhbət edə bilim. Yaxşı, amma qızım pis olsa xahiş edirəm, mənə xəbər eləyin. Narahat olmayın, xanım. Yaxşı. Sağ ol, gəl. Fidan Kazım bəyli, sənə bir sual verəcəm. De görüm, səni vuran adamın üzünü gördün? Allah, deyəsən, haradasa səhv eləmişəm. Uşaqlarıma düzgün tərbiyə verməmişəm. Amma bəlkə də belə yaxşıdır. Sən bilən məsləhətdir. Böyüdü başa çatdırdığım oğlum mənim ölməyimi istəyir. Ona hissə zad düşmür. Heç nə verməyəcəm ona. Telman müəllimin qoyduğu şirkət qanunlarına görə Nəzirə xanımın icazəsi olmadan onun hissələrini ala bilməzsiniz. Hələ bu yaxınlarda Nəzirə xanım sizə yeni bir sürpriz də hazırlaya bilər. Onda belə çıxır ki, ona heç nə eləyə bilmər, ya? Yaxşı, çox sağ olun Dilbər xanım. Buyurun, gedə bilərsiniz. Sağ olun. Sağ olun. Sağ olun.
Sizi bile kalasan seni. Melahat onun payına düşen namısını dağıtacak. Onsuz da mən hələ həsrətə hə deməmişəm. İnanıram ki, deməyəcəksən də. Elnara, bayaqdan sən axtaram, haradasan? Mən sənə deməmişəm ki, sən bu evin xidmətçisi deyilsən. Hələ bunun otağına ümumiyyətcə girmə. Elnarədən uzaq dur. Ağlıvı da yığ başına. Sadiq, sən mənə nə ağıl verən, sənə də məsləhət verən, gid işinlə məşğul ol. Sənə deyəsən başın xarab olub, ha? Elnarə ona qulaq asma. Qızın fikrini qarışdırma. Elnarə, ged hazırlaş, gedirik. Dedim, heç yana getməyəcək. Elnarə, ged hazırlaş, üzüyü almağa gedirik. Fidan xanım, yaxşı-yaxşı fikirləşin. Hadisə necə baş verdi? Hadisə? Gecə vaxtı tanımadığım bir yerə maşınla gəldim. Bir nəfərlə maşından düşdüm. Pilləkənlərlə yuxarı qalxdım. Bir otağa girdim. Elə təzə gəlib oturmuşdum. Bir də gördüm ki, atışma başlayıb. Hamı başlayıb qaçmağa. Mən də durdum, qaçdım. Heç bilmirəm necə oldu. Bir də gördüm ki, məni vurdular. Sən hara getmişdin? Bu işlərdən xəbərin vardı sənə? Mən bir ailəyə yaxşılıq eləməyə getmişdim. Uşaq olmayan bir ailəyə uşaq verəcəkdim. Uşağı haradan almışdın? Uşağı deyəsən, o yaxşılıq eləyən adamlar uşaq evindən götürmüşdülər. Yaxşı. Başqa yadından çıxıb eləyən bir şey qalmadı. Başqa. Hə! Dedilər ki, bütün bu elədiklərinin əvəzində sənə yaxşı pul verəcək. Bu qızın doğrudan da nə işlə məşğul olduğundan xəbəri yoxdur. Otağa girəndə qapını döy. Otaqda iclas gedir. Yoxsa sən müəllimsən? Nə lazımdır? Heç. Biraz pul lazımdır. Nəyə lazımdır pul? Hə, kişi, açıqda gəlməmişim. Deyirəm, pul lazımdır. Boşa düşmədim. Mən bilməliyəm də pulu neynirsən, nəyə lazımdır? Hə, sən mənim atam idin axı. Gözün aydın, üzüyü alıram. Mən üzüyə zada pul vermirəm. Gedə bilərsən. Peşman olarsan. Nəyə peşman olmalıyım? Niyə peşman olmalıyım? Heç. Bir də eşidəcəksən ki, həsrət haramsa yarıb, pul uğurlayıb. Gözümün içinə diqqətdən bax. Elnarə ilə fikrim ciddidir. Get. Görüm hara kimi gedəcəksən. Axşam evdə ol. Nişan olacaq.
sorğu bitti? Yok hele. Ve sonra niye devam edemirsiniz? Fidan hanım, bazı kayıtlarım var. Onları yekunlaştırmalıyım. Reis, sizden bir şey xahiş edebilirim. Buyur. Beni vuran adam kimdirse, onu mütləq tapın. Tapın ve başa salın, insanı vurmak ne demektir? Narahat olmayın Fidan hanım. Azerbaycan polisinin bu güne kadar açabilmediği bir tane de cinayet yoktu. Ben size inanırım. Ben size indi idare etmeliyim. Bazı işlerim var. Bunları yekunlaştırın. Sonra kaydacağım buraya. Helalik. Yastığın gibi olsun. Çok sağ olun. Bağışla azizim. Evlenenden sonra sana vaxt verebilmemişim. Narahat olma. Ben seni başa düşürüm. Ne yaxşı karşıma sen çıktı. Bu kadar problemlerin içinde senin varlığını sevindirir beni. Bu nedir? Özümü sana bağışlatmak için hediye. Vaxt ayıra bilmirəm. Heç olmasa diqqətimi əsirgəməyəm. Çox sağ ol canım. Çox gözəldi. Bu səndə daha gözəl görsənəcək. Bu qızın niyyəti deyəsən başqa şeydir. Belə geçsə bunları talayıb quru yurtda qoyacaq. Amma mənə dağca deyərlər. Buna imkan verməyəcəm. Ha, Nəzri. Hoş gəlsin, Zəbək hanım. Hoş gördük, kızım. Əyləşin. Necəsən, Nəzri? Çox sağ olun, yaxşı olun. Siz necəsiniz? Sağ ol, kızım. Tam dəqiqləşdirdiniz, məsələn, Dilbər xanım. Əlbəttə. Nəzirim, bilirsən ki, mən neçə illərdə holdingdə vəkil işləyirəm. Və indiyə qədər qanundan kənar heç bir şey etməmişəm. Əlbəttə bilirəm, Dilbər xanım. Sadəcə bilmək istəyirəm ki, xalamın dediyi qanunidir, yoxsa yox? Elədir, Nəzirin xanım. Anan holdingdəki bütün hissələrini sənə vəsiyyət edib. Qaşları brilliantdan da, hə? Elə olar da, hə? Pahalıdır çox. Zövq başqa şeydir. Hayrə məni xoşbəxt eləmək üçün əlindən gələni eləyir də. Onun üçün mənim dəyərim puldan vacibdir. Sağ ol, ey. Deyirəm, Rafiq müəllim. Nə alırsa zövqlən alır. Məncə, amma heç belə şeylərə pul verməyinə də dəyməz. Niyə, ay bacı? Biz qadınlar ölmürük belə şeylər üçün. İldə bir dəfə hədiyə olmalıdır, ya yox? Ağca. Sən get. Rəhmətli həyatım seplərinə birini taxta boynuva. Sevindir də özü. Sən axı onun vəsiyyətlisən. Umru, qızını öyrəndi ol. Cəhənnəm ol dedim. Rədd olmaqla rədd olaram. Amma deyirəm, heç olmasa bir damcı Ləman xanımdan tərbiyə öyrənəydin. Amma görürəm ki, yox.
Rasım'a zəng elədim. O da ağzımdan çıxanı dedi mənə. Axı niyə zəng eləmişdin? İstəyirdim gəlib aparsın məni. Cavabında öl canım qutarsın dedi. Gördün, demişdim axı. Sənə məndən başqa heç kim qalmayacaq. Rasim öz ailəsinə baxmayan adamdır. Ondan artıq nə gözləyirsən? Dedim oğlumdur. Ondan başqa kimin var məni? Belədir. Sən ki mənim əziyyətimi yerə vurursan. O qədər baxdım sənə. İndi də mən heç kiməm, hə? Ata, bugündən sonra sənə heç nə deməyəcəm. Nə istəyirsən onu da elə. Nə baxırsan? Şamlara mı? Yadımdan çıxıb qalxım yuxarıdan. Bas. Aldığım hər şey düzmüsən? Hamısı süfrədədir. Bəs cəmatam? Rafiq müəllim! Ailəvi də yola aşağı düş, nişan başlayır. Məlahət! Nə olub, Nazim? Yuxarı gəl, sənin işin var. Hələ də gör, nə olub? Dedim ki, yuxarı gəl. Həyatın bizə pis bir oyun oynadığını bildiyimiz halda hələ də yaşamağa davam edirik. Bu həyatı verən Allah dərdin səbrini də verər. Allahım, sən mənə güc və səbir ver. Peşman olacağım şeyləri eləməyə imkan vermə. Onsuz da yetərincə peşman yaşayıram. Sən özün ağlımı qoru. Gəlmək olar? Buyurun, rəis. Çox sağ olun. Çox sağ olun. Ha, Fidan xanım, davam eləyək. İşdirəm sizə. Fidan xanım, deyin görüm. Nofəl adlı kimisə tanıyırsınız? Nə olub ki Nofələ? Yaxşıdır Nofəl. Deməl tanıyırsınız. Düzün deyin də nə olub Nofələ? Yaxşıdır Nofəl. İki saat bundan əvvəl Nofəlin güllələnmiş meydini tapıblar. Geç içəri. Nə oldu Nazim? Kütüphanada bir şey olur. Bir sözdür də, qorxudma məni. Bu günə qədər elədiklərim əsdi. Hər şey bundan sonra başlayacaq.
hamı buradadır. Çok uzatmayacağım. Dinara, benimle nişanlanırsan. Rüzgüler getir. Nəsələ bil çatmır. Nişanlanmıram. Həsrət, sən bizi ələ salmısan? Hamımız her şeyi göreceğiz. Siz aşağıda mətbəxə girib çıxandan sonra sənin fikrin dəyişdi. De görün, nəyinə qorxudur sənə? Mən heç nəyinə qorxutmuyum. Yaxşı, nə deyirəm? Onda mən bu məsələni həll edənə qədər sənə bir ev tutacağım. Gedib orada qalarsan. Həsrətdən sənə xeyir gəlməz. Mənim öz evim var. O evdə səni tapacaq. Yeni gətirəcək bu evə. Yenə sənə evlənmə təklif eləyəcək. Sən nə istəmirsən ki, mən Həsrətlə evlənim? Çünki Həsrət yaxşı adam deyil. Amma məncə səbəbi bu deyil. Çünki sən məni sevirsən. Həsrətlə məcbur evlənirsən. Mən sizə vaxtında deyəndə ki, Elnara ilə Sadiq sevgilidirlər, inanmadınız. Səsimi kəs. Sadiq bu nə danışır? Yazıq ağacan. Gör nə gün desən ki, səni bir xidmətçi qədər sevmədi. Kimsən sən, nə lazımdır sənə? Deyirəm, gecənin bu vaxtı belə bir qəşən qız. Hara gedir, hə? Dənə kim o montajdır? Hə, kişi səndə dənə kim montajdır? Get o qızın qoluna qandal vur, tut götür bura. Sən mənim ürəyimi əlimdən almaq istədin, hə? Hə? Ağca! Vaxtında qaynanasından məsləhət alsaydı, belə olmazdı. Sənə bax-bax verirəm, xəyalən uşağını tapırsan, tapmasan səni polisə verəcəm.